Təşkilatı dəstək Kupe Taksi 13 fevral 1 Rəcəb İmam Muhammed Baqiri mövludu. 15 fevral 3 Rəcəb İmam Əli Yənəqinin şəhadəti. 18 fevral 6 Rəcəb Lailətul Rəğaib İstəklər gecəsi Rəcəb ayının ilk cümə axşamından ilk cüməsinə keçən gecə. 22 fevral 10 Rəcəb İmam Muhammed Təqinin və İmam Hüseynin oğlu Həzrət Əli Əsxərin mövludu. 25 fevral 13 Rəcəb İmam Əmir Əl-Möminin Əli mövludu. 26 fevral 14 Rəcəb Xocalı soyqırımı günü. 27 fevral 15 Rəcəb xanım Zeynəbin vəfatı və müsəlmanların qibləsinin Beytül Müqəddəsdən Kəbəyə çevrildiyi gün. 2 mart 18 Rəcəb Peyğəmbər Yəkrəmin oğlu İbrahimin vəfatı. 9 mart 25 Rəcəb İmam Kazimin şəhadəti. 10 mart 26 Rəcəb İmam Əlinin atası Həzrət Əbu Talibin vəfatı. 11 mart 27 Rəcəb İslam Peyğəmbərinin Peyğəmbərliyə seçildiyi gün Məbəs bayramı. 12 mart 28 Rəcəb İmam Hüseynin 60-cı hicri qəməri ilində Mədinədən Məkkəyə doğru hərəkət etdiyi gün. Hüseyn, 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 Hüseyn.